Ağcabədidə ölümlə nəticələnən yol qəzası olub. Hadisə şəhərin Üzeyir Hacıbəyli prospektində qeydə alınıb. 1997-ci il təvəllüdlü Fəqan Rövşənoğlu idarə etdiyi Hyundai markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirərək yolu piyada keçmək istəyən 1956-cı il təvəllüdlü Axundov Əliş Ələkbəroğlunu vurub. Nəticədə piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı Ağcabədi rayon polis şöbəsində cinayət işi başlanılıb, araşdırma aparılır.